Salam dəyərli izləyicilərimiz. Bugün sizə 6 otaqdan ibarət 2 mərtəbəli həyət evi çəkib təqdim edirəm. Çəkişə başladıq evimizin ikinci mərtəbəsində. İkinci mərtəbəyə qalxan pilləkənlər. Burada belə bir hamamla ayaq yolsudur. Evimiz ümumi 3 sot torpaq üzərində tikilib. Ev özü 200 kvadratdır. Tam qoşadaşdır. Ara mərtəbəsi beton manarı, yuxarıdan da beton kəməridir. Və burada bir otaq. Bu da ki evimizin ikinci otağıdır. İkinci mərtəbədə olan 6 otaq, 4 otaq aşağıda, yuxarıda 2 otaq da aşağıda. Və bu da ki eyvanı. Ətraf tam yaşayışlıdır. Yerləşmə yeri Masazır qəsəbəsində Dost mərkəzinin arxasında. Evimizin üçüncü otağı. Bu da ki dördüncü otağı. Otaqlar hamısı görürsünüz, hamısı genişdir. Bütün otaqlar genişdir. Düşək evimizin birinci mərtəbəsinə. Evimizin birinci mərtəbəsi. Və burada giriş qapısı. Bu da ki qonaq otağımız. İri bir qonaq otağıdır. Bu da ki ikinci otaq. Burada mətbəx. Və birinci mərtəbədə olan hamamla ayaq yolsu. İkinci mərtəbə qalxan pilləkənin altında kladovka. İndisi çıxaq evimizin həyətinə. Bu da ki evimizin həyətidir. Gördüyünüz kimi darvaza, darvazanın solunda besitkası, sağ və sol tərəfində belə bir dekorativ ağaclar əkilib. Evi həqiqətində söz yox. 3 sotda 200 kvadrat. Bax, bu da bizim evimiz. Evin yanına, arxasına keçmək yeri var. Altı gördüyünüz kimi zirzəmidir. Hazır kurtçalı qiymət 168 min manat. Kim alsa Allah xeyir versin.